Hamıya salam, bu həftədən etibarən yalnız sizlər üçün yeni verilişə start veririk. Sizinlə Murt Top 5 və mən Azad Zırrama. Bugün Azərbaycanı irəli aparan mahnılardan danışacağıq. Xatırladım ki, bu verilişə uşaqlar, qocalar və ürək zəif olanlar da baxa bilər. Son vaxtlar YouTube-da rekordlar qıran və xalqın sevimlisi olan mahnılar məhz bunlardır. 5-ci yerdəki mahnımız Azərbaycanın bütün qızlarına həsr olunur. Gəl mahnıya qulaq asaq. Kəsim ayıdı sənə mən çox mənə naz etmə belə O qız onun birin özdə gəl Ye bəlkə gəldin əmələ Gözəlliyim məcbur edir Önündə hər vaxt əyiləm Ali savadlı oğlanam Hay, saxla, saxla ki, hansı vatın danışırsan sən? Mən gündə bir qız dalınca düşən oğlanam Keçək dördüncü yerə Hə? Bu mahnının xüsusiyyəti nədədir? 1. Azərbaycan leksikonuna yeni söz əlavə olundu. Görün necə incə sözdür. Divi. İkinci xüsusiyyət ondadır ki, oxuduğu mahnı heç bir qırağa qoyuram. Utanmaz-utanmaz, YouTube-a öz mobil nömrəsini də qoyub. Göbəyə atın yoktası, ofna bomba cividi bu. Oyadır ramımız damara, ofna bomba cividi bu. Göbəyə açıq yufqası, ah, of, nə bomba cividi bu Oyadır anımız damara, of, nə bomba cividi bu 90-60-90-dır bu qızın hər şeyi Əyaqlarında dişdaban, gözlərində eyni Ceynib min yufqanı, sinəsi açıq çörneyi Görsənir figurası, çağ, of, nə bomba cividi bu Mahnının altındakı komentariya çox xoşuma gəldi Gəlin onu səsləndirim, boyu yerə soxum Zəkəm ölmürsən, hə? Keçək üçüncü yerə. Açın desəm, bu mahnı mənim damarma işləyir. Özü də necə? Gəşək, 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 gəşək. Sevdiyim ağladıb məni, sevməyib ağladıb məni. Səndən fırladıb məni, gəşək, gəşək, gəşək. Qafar sporta məni, lənkarana porta məni Fikir aparır çorta məni Qəşək, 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 qəşək Daha bir maraqlı komment Lənkara və masallıya eşq olsun Radim uşaqları yəkdir Hoo, gör hansı maniyə gəldi çıxdı Və mən mahnını bütün Facebook uşaqlarına həsr edirəm Bütün Facebook əhalisinin qənimi və dillər əzbəri Qarşılayın, sifrəmizə şıqqı-şıqqı dünya mıqqım Mahnıda yazılıb, ekskluziv olaraq taksi avtobus şoförləri və səma uşaqları üçün. Səviyyə cırır da. Gəldik çıxdıq klümləsi nöqtəsinə. Azərbaycanı zirvələr aparacaq mahnı və ən əsası səviyyəmizi göstərən mahnı. Xatırladım ki, bu mahnı ilk dəfə olaraq və yalnız bizim verilişdədir. Budur, mahniya ən maraqlı komment. Boyu bir yerə soxmaya, niyə ölmürsən?
Bugünlük bu qədər. Ekran qarşısında hələ də sağ qalanlar, gələn həftə bizi izləməyi unutmasın. Öz rəy sözlərinizi videonun altına yaza bilərsiniz. Hə, xatırladım ki, əgər sizdə də Murt mahnılar varsa, bu ünvana göndərməyi unutmayın. Sizinlə Murt Top 5 və mən Azad Sırramaydım. Sağ olun. Hə, bir şey də deyim. Bizim Facebook və YouTube kanallarımızı izləməyi unutmayın.